əsəbləri pozulmuş adamlar qorxulu yuxular görən kimi bu bədbin fikirlərində mənim düşdüyüm çətin vəziyyətdən doğulduğunu bilirdim. Lakin bununla belə onların axınına uymaqdan anlaşılmaz bir zövq, bir rahatlıq duyurdum. Hətta bu anda ölümün özü də mənə şirin yuxu kimi görünürdü. Amma mən səni unutmamaq üçün savaşarkən yaralanmış ürəyimdə. Mənə elə gəlirdi ki, dünyada zaman, məkan deyilən bir şey yoxdur. Qəfildən uzaqdan gələn bir motorun səsini eşitdim. Öz həmcinsim olan insan məni yenidən həqiqi həyata səslədi. Başa düşmürəm axı necə məhv etmək olar qəsərə sevən birini. Bütün həyata alt üst olmuş özünü silən birini. Yalnızlıqdan utanmış, sevib etdiyi hər şey yanlış. Eşqində dirildə bilərmi ki hər gecə sənsiz ölən birini. Diqqətlə baxanda gümüşü toran içində bir motosikletin çıxdığını gördüm. Onun üstündəki adam məni görəndə maşını saxlayaraq yerə düşdü və bir əli rolda olduğu halda "Niyə burada oturmusan bacı?" deyərək təəccüblə soruşdu. Bilməm necə məhv etmək olar desəni sevən birini. Bütün həyat alt üst olmuş özünü silən birini. Yalnızlıqdan utanmış, sevib etdiyi hər şey yanlış. Eşqində dirildə bilərmi ki hər gecə sənsiz ölən birini. Bilməm necə məhv etmək olar desəni sevən birini. Bütün həyat alt üst olmuş özünü silən birini. Yalnızlıqdan utanmış, sevib etdiyi hər şey yanlış. Eşqində dirildə bilərmi ki hər gecə sənsiz ölən birini.